Ermənilər hazırda kənd təsərrüfatı adı altında müxtəlif müdafiə qurğuları quraşdırmağa cəhd edirlər. Azərbaycan ordusu siz də vurğuladınız. Bunun qarşısını alır, amma bir gün biz Xocavənd, Şuşa, Ağdam, digər gün Xocalı istiqamətində belə müdafiə qurğularını qurmağa cəhd etdiklərinin şahidi oluruq. Bu müdafiə qurğularını əslində Azərbaycan ordusu qısa bir zamanda dağıda və yaxud da bunun qarşısını ala bilərmi? Yoxsa illər ərzində, 30 il ərzində də müəyyən istehkamlar qurulub axı? O mühəndis istehkam qurğularının bu da 70-80% sonradan bu 2. Qarabağ müharibəsi bitəndən sonra mələ gəlib. Elə bir möhkəmləndirilmiş rayonlar sisteminə gəlib çatmayıb. Elə bir vəsaitləri yoxdur. O qədər betonun alınması, sementin alınması, bu hamısı puldur. Azərbaycan ordusu 2. Qarabağ müharibəsində 30 il möhkəmləndirilmiş rayonları azad etdirsə, yəni o ələ keçirə bilirsə, indi onları yaratdığına ələ keçirməyəndir. Sadəcə Azərbaycan ordusu onlara heç bir mühəndis istehkam işlərini görməyə imkan vermir. Yəni, həmin dəqiqədə onlar, məsələn, zərbə altına alır və yaxud xəbərdarlıq edir. Bu, belə davam eləmiş. General, bəs Xankəndinin içində necə? Xankəndinin içində onlar nə möhkəm, mühəndis istehkam qurğularını qoyacaqlar. Onun ətrafında, ətrafına ələ keçirilən üzrə Xankəndi nədir ki? Şuşa yolundan Xankəndinə inəcək, sol-sağda olan zirvələri ələ keçirsə, o əsgərən tərəfi düzənlikdir, Xocalıdan girsə Xankəndinə inəcək? Şəhərin içində mi? Yoxsa o, Paolo Öyün kimi Stalingradda elə mühəndis istehkam qurğular qurdu. Özümüzü aldatmıyor. Biz sözsüz ki, bir erməni düşməni olsa da onu biz qiymətləndiririk. Bunun üçün də Azərbaycan külli miqdarda orduya vəsait alır. Bunun üçün yeni texnika alınır. Bunun üçün də milyonlarla, 100 milyonlarla vəsait tələb olunan komanda birlikləri yaranır. Bu, əskər deyil. Bu, hücuma keçəni urra deyən əskər deyil. O, harada lazımdır, hansı şəkildə lazımdır, hər hansı bir hava şəraitində o yüksəklər, onların postlarını tutacaq və bir ateş açılmadan onlar tərksilə, eləcə diz çöktəricilə. Onlar bunu istəyirlər, onu da gözləsinlər, təxribat davam eləsinlər. Biz qısa müddətdə onu əli ilə bilə bütün problemi. Yaşar bəy, əslində hədəfləri nədir? Yəni, nə istəyirlər? Azərbaycan ordusunun gücü onlara bəllidir və 44 günlük müharibədə də bu nümayiş etdirilib. Hazırda 5-10 separatçı nəyi əldə edə biləcək? Xaricilərin diqqətini cəlb eləmək üçün, Fransa qoşulsun, İran kimi, onlar hamısının yolları kesilib. Artıq xan kəndinə Ermənistan ərazisindən bir quş uça bilmir. Bunu bunlar başa düşmürlər. Orada bağırmaqla, necə ki, o saxta bayraq qaldırmaqla nəyin diqqətini cəlb edəcək? Azərbaycan 2. Qarabağ müharibəsinin başlayanda kimdənsə məsləhət almışdı mı? Yəni, kimdənsə icazə almışdı mı? İri dövlətlər mövqeyini görürüz. Çünki hamısının marağı Azərbaycandaydı. Hamısını qaz da veririk, neft da veririk. Azərbaycan unikal bir dövlətdir. Gör, nə qədər burada millətlər yaşayır. Kim nə vaxt baxıb ki, bu hansı millətdəndir? Hamısı da ölümə gedib. Azərbaycan səfərbərlik elan etmədən bu işi görüb. Səfərbərlik etsəydi, milyondan adı səfərbərlik əsəskənin qabı qarşısında durur. Lazım deyil. Elit dövlətlər səfərbərlik elan eləmir. Elit qoşunlar yaradır və onların vasitəsilə olunur. Bunu Azərbaycan çoxdan edib.